Bugün dünyada ən mühüm təhsil trendlərindən biri məhz STEM metodudur. STEM-in hədəfi məktəblilərdə mütəşəkkil düşüncəni inkişaf etdirmək və əldə olunan biliklərin 5 istiqamətdə səmərəli tətbiqini əldə etməkdir. Artıq bugün o məqsədlərə, hədəflərə nail olunub deyə bilərik. Çünki Naxçıvan məktəbləri öz layihələrini sərbəst şəkildə, müsabiqələrdə, festivallarda təqdim edirlər. Bugün isə biz sizə Naxçıvanda ilk dəfə təşkil olunan STEM festivalı təqdim edəcəyik. Ancaq festivala keçməzdən əvvəl gəlin STEM metodunun mahiyyətindən və Muxtar Respublikada tətbiqindən danışaq. STEM təhsil metodu şagirdlərə 5 sahənin – elm, texnologiya, mühəndislik, incəsənət və riyaziyyatın birgə və inteqrasiya olunmuş şəkildə tədrisi ideyası üzərində qurulub. Bu yanaşma şagirdlərə mühəndislik səriştələri öyrədərək, onların real həyatda problemlərin həlli zamanı tətbiqini aşılayır. STEM şagirdləri hansı peşə seçmələrindən asılı olmayaraq həyata hazırlayır. Artıq Muxtar Respublikada da məktəblilər ənnəvi yanaşmadan fərqli olaraq STEM təhsili ilə praktik məşğələlər vasitəsilə robototexnika, 3D modelləşdirmə və çap, proqramlaşdırma, nano və neyrotexnologiyalar, mühəndislik və dizaynerlik üzrə bilik və bacarıqlar qazanırlar. Naxçıvan Muxtar Respublikası Ali Məclisi sədrinin 7 iyun 2021-ci il tarixdə imzaladığı sərəncama uyğun olaraq Naxçıvan Muxtar Respublikasında STEM təhsil metodunun tətbiqinə başlanılmışdır və bu sahədə ümumi təhsil məktəblərindən 106 məktəbdə STEM kabinələri yaradılıb şagird və müəllimlərin istifadəsinə verilmişdir və eyni zamanda bu təhsil metodunun tətbiqi ilə əlaqəli olaraq 7 dərslik hazırlanmış, yəni xarici dildən, xarici ədəbiyyatdan Azərbaycan dilinə tərcümə olunmuş və eyni zamanda tədris proqramları hazırlanmışdır. Dərslərin STEM əsaslı qurulması üçün təhsil verənlərdən də xüsusi bilik və bacarıqlar tələb olunur. Çünki layihələr nə qədər şagird yönümlü olsa da, müəllim layihələrin düzgün planlanmasına və mərhələlərin düzgün icra olunmasına nəzarət etməkdə şagirdlərlə birgə fəaliyyət göstərir, onların fəaliyyətini istiqamətləndirir. Bu məqsədlə də təhsil verənlər mütəmadi olaraq müəyyən təlimlərə cəlb olunur. Təlimlərin məqsədi STEM dərslərini tədris edəcək müəllimləri yetişdirmək, onları bu istiqamətdə peşəkar inkişafa sövq etməkdir. Naxçıvan Muxtar Respublikası Təhsil Nazirliyi tərəfindən 2020-2021-ci tədris ilindən etibarən ümumi təhsil məktəblərində fəaliyyət göstərən müəllimlər təlimlərə cəlb edilmişdir. Hal-hazırda bugünkü günədək 400-ə yaxın müəllim bu təlimlərdə iştirak etmiş. Təlimlər həm yerli təlimçilər tərəfindən və eyni zamanda Naxçıvan Muxtar Respublikası Təhsil Nazirliyi tərəfindən Türkiyə Respublikasının Robotistan şirkətindən beynəlxalq təlimçilər Muxtar Respublikaya dəvət olunmuşdur. İnnovativ inkişafın açarı olan STEM bizi strateji hədəflərə aparır. İstedadların aşkarlanması və yetişdirilməsi isə təhsil sisteminin keyfiyyətindən asılıdır. Bu səbəbdən təşkil edilmiş STEM təlimlərinin, müsabiqələrin, yəni müasirləşən təhsil məzmununun ölkənin inkişafına verəcəyi töhfələr böyük əhəmiyyət kəsb edir. STEM təhsil metoduna başlandığı gündən etibarən Təhsil Nazirliyi tərəfindən müxtəlif adda STEM müsabiqələri keçirilmişdir. Məhz bu müsabiqələrin məqsədi ondan ibarət ki, şagirdlərimizin STEM dərslərində öyrəndikləri mövzuları, bilikləri digər şagirdlərlə həm yarışdırır, həm də praktikada ortaya qoyurdular. Keçirdiyimiz müsabiqələrdən robotunu yarat, sosial texnologiyalar, Lego sumo, labirint çözən, mancanaq, mikrobit, coding, 3D bacarıqlar kimi müsabiqələri sadalaya bilərəm. STEM nəzərdə tutulmuş məqsədlərə nail olunması, ümumiyyətlə təhsil sistemi qarşısında duran bir sıra strateji hədəflərə çatmaqda mühüm əhəmiyyət daşıyır. Müəllim
Müasir şagirdin maraq dairəsində robototexnika, texnologiya, öyrəndiyi bilikləri tətbiq etmək istəyi, əl əməyi və əməkdaşlıq durur. STEM isə bütün bunları özündə cəmləşdirir. O zaman söyləyə bilərik ki, STEM həqiqətən də 21-ci əsr şagirdi üçün çox maraqlıdır və bugün təqdim olunan layihələrdə bunu bir daha görə bilərik. Elə isə keçid alaq festivala. Naxçıvan Muxtar Respublikası Ali Məclisinin sədri 2021-ci il iyunun 7-sində Naxçıvan Muxtar Respublikasında STEM təhsil metodunun tətbiqi ilə bağlı tədbirlər haqqında sərəncam imzalamışdı. Sərəncamda Naxçıvan şəhərində STEM təlim tədris mərkəzinin yaradılması, ümumtəhsil məktəblərində STEM kabinələrinin qurulması və STEM təhsil festivalının keçirilməsi nəzərdə tutulub. Tədbirlər planına uyğun olaraq iyunun 11-də Naxçıvan Qala Tarix Memarlıq Muzey kompleksində STEM təhsil festivalı keçirilib. Yarışlarda təcrübə qazanmış şagirdlərimiz artıq bir il öncədən elan olunmuş STEM təhsil festivalına artıq hazırlıqlar aparırdılar. Məhz STEM təhsil festivalında iştirak etmək üçün şagirdlərimiz öz layihələri ilə bizim Təhsil Nazirliyinin təyin etdiyi e-mail ünvanı öz layihələri ilə müraciət etmişdilər. Bu müraciətlərə uyğun olaraq seçilmiş 800-dən artıq layihə STEM təhsil festivalında iştirak üçün haqq qazandı. Bundan sonra artıq o haqq qazanmış layihələr məhz STEM təhsil festivalının 11 fərqli kateqoriya üzrə yarışmağa dəvət olundular. İlk dəfə olaraq məhz STEM təhsil festivalında biz short movie və microbit coding bununla yanaşı yaşıl texnologiyalar kateqoriyasında əlavə etdik. Naxçıvan Muxtar Respublikası Ali Məclisinin sədri festivalda iştirak edib, tələbə və şagirdlərin STEM layihələri ilə tanış olub. Ali Məclisinin sədri deyib. Festivalda patent alacaq və istehsalatda tətbiq ediləcək layihələr vardı. Təhsil Nazirliyi, İqtisadiyyat Nazirliyi ilə birlikdə həmin layihələri dəyərləndirərək tətbiqinə nail olmalı, Muxtar Respublikada STEM kabinələrinin qurulması, aid qurumlar tərəfindən STEM təlim tədris mərkəzi və texnoparkın yaradılması başa çatdırılmalıdır. Festivalda məktəblər arasında robotunu yarad, Lego sumo, 3D bacarıqlar, labirint həll edən robot, sənaye robot qol, short move, microbit coding, drone, ali və orta ixtisas təhsili müəssisələrinin tələbələr arasında isə yaşıl texnologiyalar və sosial texnologiyalar müsabiqələri keçirilib. Festivalda ümumtəhsil məktəblərindən 640 şagird 204 layihə ilə Ali və orta ixtisas təhsili müəssisələrindən isə 84 tələbə 58 layihə ilə iştirak edib. Bildiyiniz kimi 2020-ci ildən Naxçıvan Muxtar Respublikasında STEM təhsil metodunun tətbiqindən başlanıbdır. Artıq Muxtar Respublikada ilk dəfə olaraq STEM təhsil festivalı keçirilir. Və təbii ki, bu günkü STEM təhsil festivalda məktəblərin iştirakı ilə və həmçinin tələbələrin iştirakı ilə başlayıbdır. Təcrübəsi olan şagirdlərimiz ki, bugün müsabiqədə öz robotlarıyla, öz layihələrlə rahat şəkildə bu festivalda iştirak edirlər. Şagirdlər böyük maraqla, böyük həvəslə öz layihələrinə, şəhər sakinlərinə, festivala gələn qonaqlara təqdim edirlər.
Çünki artıq bir ay yaxın idi festivala hazırlıq işləri gedirdi, son sürətlə hazırlıq işləri gedirdi və şagirdlərimiz böyük maraqla bu festivalı gözləyirdilər. Düşündüyümüzdən daha maraqlı keçir festivalımız. Bilirsiniz, şagirdlərimiz bundan əvvəl də ölkə səviyyəli və yaxın zamanlarda Türkiyə Respublikası tərəfindən baş şəhərində keçirilən Texnofestdə bizim məktəbli komandalarımız iştirak elədi və bugün həmən komandalarda festivalda iştirak edirlər. Artıq şagirdlərimiz sərbəst qaydada texnologiya müsabiqələrində rahat iştirak edə bilirlər. Qazandıqları biliklər sayəsində artıq həm texnologiyaların marağı artır, həm də ki bu kimi müsabiqələrdə öz bacarıqlarını nümayiş etdirə bilirlər. Qeyd etdik ki, STEM təhsil metodu artıq 2 ildir ki, müxtar respublikada da tətbiq olunur. Bu festival ötən tədris illəri ərzində STEM təhsili sahəsində görülən işlərin yekun göstəricilərini nümayiş etdirməklə yanaşı, həm də elmi, texnologiyanı sevən şagirdlərə, tələbələrə özünü sınamaq, ideyalarını reallaşdırmaq imkanı verir, yeni təcrübə qazandırır. Naxçıvan Üniversiteti Smart Test Komandası. Mən informasiya texnologiya 2-ci kurs tələbəsi Hüseyin Əliyev Kənan. Bu gün sizlərə təqdim etmək istədiyim layihə Smart Parking, yəni ağıllı park layihəsidir. İstəyərdim ki, park layihəsində istifadə etdiyim komponentləri sizlərə deyəm. Bu layihədə mən 6 ədəd şarp məsafə və əngəl sensorundan, 1 ədəd ultrasəs məsafə sensorundan, 2 ədəd servo motordan, 1 ədəd kart oxuyucudan, 6 ədəd elektron kartdan, 1 ədəd LCD ekrandan və 1 ədəd Arduino Mega-dan istifadə etmişəm. İndi isə test edək bu park sisteminin işləmə prinsipinə. Əvvəlcə sürücü park sisteminə yaxınlaşır və park sisteminə bir kart tələb edir. Sürücü əldə etdiyi kartı kart oxucuya yaxınlaşdırır və bu zaman gördüyünüz kimi ekranda sürücüyə hansı park yerinə getməsi barədə məlumat verilir və yoldaş köməkçisi işıqlar onu öz park yerinə yönləndirilir və beləliklə sürücü problemsiz olaraq park sahəsinə çatmış olur. Park sahəsi önündə quraşdırılan sensorlar vasitəsilə sistemə sürücünün park sahəsinə çatıb və ya çatmadığı xəbərdar edilir. Əgər sürücü park sahəsinə çatarsa, bu zaman gördüyünüz kimi işıqlar avtomatik olaraq söndürülür. Həmçinin bu sensorlar vasitəsilə biz park sahəsində dayanan maşının seriyal nömrəsini oxuya bilər, həmçinin maşının təhlükəsizliyindən nəzarət edə bilərik. Həmçinin biz burada bir sistemdə istifadə etmişik. Bu sistem vasitəsilə sensorlar əlaqə saxlayır, sistemə hansı park sahəsinin dolu və ya hansı park sahəsinin boş olduğu deyilir. Beləliklə, əvvəzdən rezervasiya imkanımız da olur. Həmçinin biz burada elektron kart texnologiyasını istifadə etmişik. Elektron kart texnologiyası biz əsasən ödənişlər və park sahələri nəzərə tutmuşuq. Belə ki, sürücü kartını oxuduqdan etibarən sürücünün ödəyəcəyi məbləğ kartda hər daim hesablanır. Sürücü yenidən kart sahəsində çıxışa yaxınlaşdıqda kartı oxudur və beləliklə sürücü ekranda nə qədər borcu olduğunu görür və ödənişi həyata keçirir. Daha sonra sürücü çıxışa yönəlir və beləliklə çıxışda bizim avtomatik qapılarımız vardır. Avtomatik qapılar maşını avtomatik olaraq görür və qapıları işə salır. Beləliklə sürücü park sahəsini təşkil edir. Gördüyünüz bu sistem tamamilə park sahələrinin avtomatlaşdırılması nəzərdə tutulmuşdur. Şagirdlərdə sərbəst düşünmə bacarığını inkişaf etdirir. Hər hansı bir layihəni işləyərkən onlara öz ideyalarını həyata keçirmək şansı verilir. Beləliklə də maraqlı və fərqli layihələr ortaya çıxmış olur. Yəni, STEM-də artıq uğursuz şagird anlayışı yoxdur. Sadəcə, öz səhvlərindən nəticə çıxarıb mükəmməlləşən şagird var. Bu təlim yanaşması uşaqlara nəzəriyyə və praktiki bacarıqları effektiv şəkildə birləşdirməyə imkan verir və gələcəkdə daha da inkişaf etdirməyə asanlaşdırır. Festivala 3 layihə ilə qatılan Oğuz Nəcəfli bundan əvvəl layihələrini bir çox müsabiqələrdə, eyni zamanda Azərbaycanda ilk dəfə təşkil olunan Texnofestdə təqdim edib. Keşfiyyat robotumuz var. Keşfiyyat robotumuzun üzerindeki kamera vasıtasıyla serum ayrışa bağlanır. Serum ayrışla 180 derece kadar arazide çalış yapabilir. Ön sesinde ise magnet fasiteli minalar ve patlayıcı vurgular için sensor işletilir. Eğer merkezle alaka iterse robotumuz ultrasonik sensör vasıtasıyla otomatik olarak öz yolunu taparak geriye kaydabilir.
Üçüncü layihəmiz, sizə də məlum olan Minaxtaran dron layihəmizdir. Minaxtaran dron layihəmizdə eyni şəkildə 6 hissəsində metod vektoru yerləşdirmiş, MD-60 modulu ilə. Dronumuzun proqramlaşması özümüz etmişik. Dronumuz yerdən 2 cm yüksəklikdə uçur və yerin 20 cm dərinliyə qədər olan mina və digər partlayıcı qurğuları aşkar edir. Çox maraqlı layihələr var idi. Bütün məktəblərin uşaqların hazırladığı layihələr, maraqlı aparatlar, əşyalar var idi. Robotların rəqib kimi savaşması, döyüşməsi, şar partlatması. Sonra 3D yazısı ilə düzəltdikləri şahmat alətlərini robotların oynatmasını. Çox maraqlı idi. Festival yenilikçi gəncləri və yenilik axtarışında olanları bir araya toplamışdı. Təqdim olunan layihələr həm Muxtar Respublika sakinləri, həm də gələn qonaqlar tərəfindən böyük maraqla izlənilib. Əcnəbləri təəccübləndirən məsələ isə festivalın ilk dəfə keçirilməsinə baxmayaraq, təqdim olunan layihələrin peşəkarlıq səviyyəsi və ziyarətçilərin çox olması idi. Ben doçent doktor Devrim Akgündüz, İstanbul Aydın Üniversitesi STEM Eğitimi Uygulama ve Araştırma Merkezi Müdürüyüm. Merkezimiz Türkiye'deki ilk STEM Uygulama ve Araştırma Merkezidir. Bir üniversitede yer alan. Biz de böyle festivaller düzenliyoruz. Bugün burada olduğumuz için çok mutluyuz. Nahçıvan'da dün STEM konferansına katıldık. Bugün de böyle bir STEM festivaline katılıp öğrencilerin projelerini inceliyoruz. Bizim için oldukça mutluluk verici bir olay. Nahçıvan'da böyle bir organizasyonun gerçekleştirilmesi hem ülke adına hem de gelecek adına önemli. Çünkü STEM dediğimiz kavram ülkelerin geleceğini etkileyen, ülkelerin liderliğini etkileyen bir kavram. Fen, teknoloji, mühendislik ve matematikle geleceği şekillendirebiliriz. Burada çok yüksek bir katılım gördük. Çok yüksek bir halk katılımı gördük. Dolayısıyla hem devletin hem de halkın, öğrencilerin, öğretmenlerin bu festivali, STEM'le ilgili etkinlikleri desteklediğini, bunları çok sevdiğini, güzel karşıladığını görüyoruz. Dolayısıyla biz de STEM'le uğraşan kişiler olarak kendi adımıza oldukça mutluyuz. Çok güzel projeler var burada. Bunların geliştirilmesi lazım, bunların devam etmesi lazım. Gelecek yıllarda ben inanıyorum ki Nahçıvan'da çok daha güzel STEM festivalleri, STEM konferansları olacak ve ülke adına çok önemli atılımlar, gelecek adına çok önemli patentler, buluşlar yapılacaktır diye düşünüyorum. Ben de İstanbul Aydın Üniversitesi Gökbilimleri Araştırma ve Uygulama Merkezi Müdürüyüm. Profesör Doktor Orhan Gölbaşı. Biz buraya dün geldik. Bizim dikkatimizi çeken şey şu oldu. Gerçekten eğitim burada çok ciddiye alınıyor. Biz çok şaşırdık. Türkiye'de bu kadar büyük bir eğitim yok STEM üzerine. Halbuki bizim STEM laboratuvarımız Türkiye'nin en iyisi. Bugün ise çok şaşırdım. Gerçekten bu kadar binlerce ürün üretilmiş. Hepsi birbirinden güzel. Çocuklar inanılmaz teknoloji kullanmışlar. Üzerine hafif bir şey eklenerek çok teknik şeyler yapabilecek bir donanımları var. Çok bilgililer. Gerçekten bizi çok mutlu etti bu. Ben şuna inanıyorum. Bu eğitim sistemiyle Nahçıvan ve Azerbaycan tahmin ediyorum çok önemli yerlere girecek. Bu bizi çok mutlu etti. İştirakçılar həm də stendlərdə öz layihələri haqqında daha dolğun informasiya vermək üçün yarışırdılar. Öncəliklə layihənin hazırlıq mərhələsi, daha sonra isə işləmə mexanizmi və tətbiq sahələri haqqında məlumat verilirdi. Mən Bəşir Bəşirli, Naxçıvan Universiteti Kompüter Mühəndisliyi 2-ci kurs tələbəsiyim. Biz bugün burada STEM robot layihəsi ilə iştirak edirik. STEM robotu Wi-Fi şəbəkəsi və yaxud Bluetooth-la uzaqdan xüsusi telefon proqramı ilə idarə oluna bilir. Həmin telefon proqramı buradadır. İşte, işləmə prinsipi ilə sizi tanış edeyim. İşləmə prinsipi bu cürdür. Bunun üzərindən kamera quraşdırılıb, ağzına yerləşdirilmiş kamera vasitəsilə videonu canlı şəkildə çəkə, öz daxili yaddaşına saxlaya və eyni zamanda ötürə bilir.
Bizim burada əsas məqsədimiz budur ki, bunu daha da təkmilləşdirib, düzgün kamuflaj etməklə xarici görünüşlü pişiyə bənzədə və kəşfiyyat işlərində istifadə edək. Siz kənardan baxdığınızda bir pişik görəcəksiniz, amma daxilində bu pişik olmayacaq. Yəni təbiətdə heç kim heç vaxt pişiyə toxunmur. Biz bu məqsədlə bunu pişik, ümumiyyətlə, üzüstü sadəcə kamuflajdır. Hansı formada istəsəz, o formada kamuflaj edə bilərsiniz. Əsas mexanizmidir və biz mexanizmini daha da inkişaf etdirmək üçün çalışırıq. Festival başlayan dəqiqədən demək olar ki, buradayıq. İlk saatlardan buradayıq, ilk dəqiqələrdən buradayıq. Gənclərimizin həm əl işlərini, həm düşüncələrini həm baxaraq, həm dinləyərək izləyirik. Böyük də maraq, belə deyək, həm bizim üçün, belə baxanda yəni insanlar üçün də böyük maraq kəsbidir. Yəni, inanılmaz dərəcədə iştirakçılar var idi. Bu qədər də gözləmirdim bizim sözü. Hə, özüm maraqlı insanam, amma insanların bu qədər maraq göstərəcəyini düzün deyim ki, heç gözləmirdim. Biz də baxdıq, bir çox işlərlə tanış olduq. Həm onlarla həvəsləndirici bir söhbətlər elədik. Eyni zamanda, düzün deyim, yəni özüm də bir iqtisadçı kimin bir onlara müəyyən təkliflərimizi verdik. Uşaqların bir göz yaddaşı var, oxuma yaddaşı var, göz yaddaşı deyilən bir şey var. Bugün gənclərimiz bunlara baxaraq, onların özləri gələcəkdə, belə deyək, müəyyən qarşılarına bir hədəf, müəyyən qarşılarına bir düşüncə qoyur, mən də nə edə bilərəm. Ya, bu fikirlər bunlarda formalaşır. Önəmli olan bir hədəf qarşıya qoymaqdır və bu hədəfə qarşı getməkdir. Həmin hədəfə yaxınlaşmağın yolu bu festivaldır. Buradan keçir o yol. Stimdə həm də əməkdaşlıq, komandada işləmək bacarığı formalaşır. Bu faktın özü də gələcəkdə sağlam cəmiyyətin formalaşmasına xidmət edən bir amildir. Bugünün Stim layihəsi gələcəyin mükəmməl dizaynerlərinin, proqramçılarının, texnologlarının, müəllimlərinin, həkimlərinin yetişməsinə təkan verən bir layihədir. Bunu festival iştirakçılarının təqdimatında bir daha görmək olur. Qeyd etmişdik ki, STEM-in əsas prinsiplərindən biri də komanda şəklində işləməkdir. Məsələn, riyaziyyatı yaxşı bilən bir şagird istehsalın riyazi tərəflərini analiz edib hesablayırsa, digər rəsm qabiliyyəti yaxşı olan şagird isə dizayn işləri ilə məşğul olur. Komanda şəklində yaxşı bir nəticə ortaya qoymuş olurlar. Bu, həm də fənlər arası inteqrasiyanı ön plana çıxardır. Mən Babakirovun Araz kəndi Ümumi Orta Məktəbinin 8-ci sinif şagirdi Seydova Fatimə. Sizə təqdim edəcəyimiz layihə ağıllı ev adlanır. Evimizin yığılmasında DVP materialından istifadə etmişik. Layihəmizin bütün əşyalarını isə 3D printerdən çıxartmışıq. Layihəmizin daxilində bir neçə sistem qurulmuşdur. Bunlardan biri də təhlükəsizlik sistemidir. Təhlükəsizlik sistemini qurmaqda məqsədimiz ondan ibarətdir ki, evdə kimsə olmadıqda sistem işə salınır, kənar şəxslər və ya digər canlılar həyətə daxil olan zaman sistem siqnal verir. Digər bir sistemimiz isə istixana sistemidir. Heç bir təmas olmadan rütubətli və istəyi ekranda göstərilir. Növbəti sistemimiz ağılı qaraj sistemidir. Maşın ultrabən üşəyə şüa ötürən ır sensorunun qarşısına keçən zaman qarajın qapısı avtomatik olaraq açılır. Hava qaralan zaman isə həyatımız avtomatik olaraq işıqlanır. Evimizin işıqlandırılmasında isə LED işıqlardan istifadə etmişik. İşıqların yalıb sönməsi üçün telefon vasitəsilə bluetoothda səs sistemi yığmışıq. STEM festivalda Lego robotlar, xətt izləyən və Hera yanğın söndürən robotlar, ox atan, şəhər və robomissiya robotlarının, ağıllı ev, ağıllı istixana, ağıllı hərbi baza, termobib, mina axtaran dron layihələrinin nümayişi, 3D printerlə işlər, Heydər Əliyev adına hərbi liseyi kursantlarının təqdim etdikləri pilotsuz uçuş aparatları layihələri də maraqla qarşılanıb. Heydər Əliyev adına hərbi liseyin ikinci kursant səfəri var. Təqdim olunan layihələr müasir dövrümüzdə müxtəlif məqsədlər üçün istifadə olunan dronlardır. Günümüzdə dronlardan hərbi və digər sahələrdə geniş istifadə olunur. Belə ki, texnogen qəzaların araşdırılması zamanı müxtəlif video və foto şəkillərin çəkilməsi, hərbi sahədə düşmənin kəşfiyyatının aparılmasında, düşmənin canlı qüvvəsinin və hərbi texnikasının məhv edilməsində dronların rolu böyükdür. Biz bunu 44 günlük Qarabağ müharibəsində bir daha müşahidə etdik.
Türkiyə istehsal olan Bayraktar TB2, İsrail istehsal olan Harop və yerli sənayemiz istehsal olan Qovan zərbə pilot uçuş aparatlarını buna misal göstərə bilərik. Biz özümüz onlara baxaraq onların baza nümunəsini hazırlamışıq. Hazırladığımız nümunənin alt hissəsi alüminium lövhədə, üst hissəsi tullantı məhsullarının yenidən istifadəsi məqsədi ilə plastik butulkada, poliyetilen halqaları isə amortizasiya məqsədi ilə qoyulmuşdur ki, dron yerə düşdükdə onun motorlarına zədə gəlməsin. Daxilində isə Corby Zoom Pro dronunun skeması və ətrafında onun motorları mövcuddur. Hazırladığımız digər layihə isə HL-24 dronudur. Onun adının HL-24 olmasının səbəbi hərbi liseyimizin yaranmasına 24 yaşına uyğun belə bir ad vermişik. Bu dron isə Taranis X7 idarə edici qurğuda, real zamanı video qəbul edici qurğuda, Beyin 880 GPS qurğusunda, R8M9 ötürücü, radio ötürücü qurğuda və əsas ana platası olan Matek F411 idarə edici sistemindən ibarətdir. Baterikası 4100 mAh, 3.7 volt yüzündədir. Dron özünün xasiyyətləri çoxdur. 10-100 km/saat sürətlə 500 mm hündürlüyündə maksimum 10 km məsafə qədər gedib gələ bilir. Öz xasiyyətlərinin gözəlliyi ondadır ki, avtolanç öz-özünü qaldırma, sabitləmə və idarə etmə sistemi vardır. Biz onu sınaqdan keçirdik. Buradan hərbistədən qıvrağa qədər getdi. Ondan sonra idarə etmə itirildi. Sistemi söndürdü ki, o yenidən öz-özünə yanımıza qayıtdı. Çox gözəl, çox maraqlı festivaldır. Özümdən çox uşaqlar daha çox həvəsli idi. Və səhərdən deyirəm, çıxaq, eyni hazırlanan əşyalara dəfələrlə baxırlar. Məncə, tək bizim uşaqlar deyil, bütün Azərbaycanda olan uşaqlarımızın gələcəyi üçün burada nələrsə öyrənmək və bizim texnikada inkişafımız üçün bu baxımdan çox maraqlı layihədir və bunun gələcəyi məncə lap daha gözəl olacaq, təkmilləşəcək və gənc nəslimizin gələcəkdə dünya səviyyəsində layihələrlə çıxacaq və işıqlanacaq. Bütün iştirakçılara uğurlar arzulayıram. Mən hər şeyi gördüm. Mənim burada ən çox sevdiyim buradakı dronlardır, robotlardır. Metodologiyalarının əsasında duran layihə əsaslı öyrənmə, təhsil alanların müasir cəmiyyətin problemlərini araşdıraraq müxtəlif həll yollarını müəyyənləşdirmək xüsusiyyətini artırır. Yəni, STEM cəmiyyətdə müxtəlif problemlərin həllinə kömək edə biləcək təhsil yanaşmasıdır. Gənclər daha çox həll yönümlü layihələr üzərində işləyirlər. Festivala yaşıl texnologiyalar və sosial texnologiyalar kateqoriyası üzrə qatılan tələbələrin layihələrində də bunu görmək mümkün idi. Mən Naxçıvan Universiteti Kompüter Mühəndisliyi ixtisasının tələbəsi Fərhad Teydirov. Bizim layihəmiz Energella layihəsidir. Enerji və umbrella sözlərinin birləşməsindən əmələ gəlmişdir. Yağış sularının istifadəsiz vəziyyətdə qalması bizim əsas aspektimizdir. Bildiyimiz kimi, şəhər daxilində yağan yağışlar, kanalizasiyaların, piyada səkilərinin, piyada yollarının istifadəsiz vəziyyətdə qalmasına gətirib çıxarır. Biz Energella layihəsi ilə bu problemlərin həlli üçün çalışırıq. Bizim layihəmiz, bizim çətirimiz digər çətirlərdən fərqli olaraq tərs şəkildə açılır. Burada məqsəd yağış suyunu toplamaqdır. Yağış suyunu toplamaqla yanaşı, bu yağış suyu generatordan keçir və enerji verir. Biz bu enerjini yaxınlıqdakı evlərə paylaya bilirik. Həmçinin bu suyu biz sonradan kənd təsərrüfatında istifadə etmək üçün su çənlərində toplayırıq. Əlavə bir funksiyasında quraşdırdığımız işıq sensorları vasitəsilə günəş çıxdığı anda çətirimiz avtonom şəkildə açılır, insanları qızmar günəş şüasından qoruyur, həmçinin quraşdırdığımız günəş panelləri vasitəsilə öz enerjisini təmin edə bilir. Bu layihələr gənc ixtiraçı nəslin formalaşmasında mühüm rol oynayacaq. Festivalda həm də iştirakçıların təqdim olunan digər stendlərlə tanış olmaq imkanı oldu. Bu həm də onlara, yoldaşlarının da təcrübələrindən yararlanaraq öz layihələrini daha da təkmilləşdirmək imkanı verir.
festivaldan təsiratımız çox yüksəkdir. Özümüz də biologiya müəllimliyi 3-cü kurs tələbələri ilə onların əyani, ağıllı əyani vəsaitləri ilə çıxışı iştirak elədik. Çox da böyük maraq vardı bizim uşaqların işlərinə. İndi də pavilyonları gəzdik üçün bir daha əmin oldum ki, gəncliyimiz çox gözəl inkişaf yolundadır. Mən Naxçıvan Universiteti Kompüter Mühəndisliyi 1-ci kurs tələbəsi Oğuz Məmmədov. Bizim layihəmiz drone layihəsidir. Dronumuz kargo məqsədlidir. Belə ki, şəhərin A nöqtəsindən B nöqtəsinə hər hansısa bir məhsulun daşınmasında bizə köməklik göstərir. Kargo xidmətini daşımaq üçün kuryerlərə ehtiyac duyulur. Bu da vaxt və enerji itkisinə səbəb olur. Bu problemi aradan qaldırmaq məqsədi ilə drona müraciət eləmişik, drone hazırlamışıq. Dronumuz hər bir hissəsini özümüz hazırlamışıq. Modelləşdirmə, üst-üstə çap öz məhsulumuzdur. Düşüncə və təfəkkürü daha da dərindən formalaşdırmaq əsas məqsədlərdən biridir. Hədəflərdən biri də istehsal təfəkkürünün formalaşdırılmasıdır. Çünki bugün cəmiyyətdə hər sahədə yenilik, innovasiyaların tətbiqi tələb olunur. Məsələn, indi izləyəcəyiniz layihə turizm sektorunun inkişafı üçün nəzərdə tutulub. Mənim adım Əliyev Elnurdur. Mən yaradıcılıq mərkəzindən gəlmişəm. Bizim layihəmizin adı isə Smart Map layihəsidir. Bu layihəyə həm ingilis dilində, həm də Azərbaycan dilində məlumatlar təqdim edir. Layihə Maker-Maker-dən istifadə olunmuşdur. İstəyirsinizsə yoxlayaq. Layihəmizin əsas məqsədi isə şəhərimizə gələn turistləri şəhərin turistik yeri ilə məlumatlandırmaqdır. Burada restoran, Ağbulaq, Şəhbud rayon ərazisində yerləşən izək və əlincəlik istirahat mərkəzi. Burada restoran, kafe, bar, hal və voleybol meydanı, uşaqlar üçün əlincə parkıdır. Ağbulaq is a ski and entertainment center located in the Şəhbud district. There is a restaurant, kafe, bar, football and volleyball stadium and an amusement park for children. Artıq məktəblilər öz ideyalarının arxasınca gedə bilirlər. Məsələn, Tinkercad proqramını öyrəndikdən sonra hər hansı bir əşyanın modelini verib, onu 3D printerdə çap edirlər. Məsələn, elə gördüyünüz bu əşyaların hər biri 3D printerdə çap olunub. Bu da deməkdir ki, məktəblilərin artıq fəaliyyət azadlığı var. STEM metodu həm də təhsil alanlarda 21-ci əsr bacarıqlarını, kreativlik, əməkdaşlığın inkişaf etdirilməsi, müxtəlif proqramlaşdırma dillərini tətbiq etməklə müasir İKT avadanlıqlarından istifadə edə bilmə qabiliyyətlərini yüksəldir. Müasir cəmiyyət isə gənclərdən həm də yeni texnologiyaları yaratmaq və daha da təkmilləşdirmək tələb edir. Nümayiş olunan layihələrə əsasən deyə bilərik ki, gənclərimiz dövrün bu tələbinə cavab verə bilirlər. Layihəmiz pilotsuz uçuş aparatıdır. Pilotsuz uçuş aparatı PL1 Mustang təyyarəsinin üzərində konstruksiya dəyişikliyi edilərək 3D printerdə PLA filamentindən 220 dərəcədə çapa verilmişdir. Təyyarənin məqsədi hal-hazırda qloballaşan dünyada yanğınları öncədən təyin edib mərkəzə koordinat göndərməkdir. Təyyarə bu iş üçün maşın öyrənimi texnologiyasından istifadə edir. Təbii ki, bu tip layihələr çoxdur, ancaq meşələrə sensor yerləşdirməklə ekosistemə biz zərər verə bilərik. Biz də bu zərərdən qaçınmaq üçün bu tip bir layihə nəzərdə tutmuşuq. Layihə uzaqdan idarə olunan pultla və avtonom olaraq özü hərəkət edə bilir. Layihəmiz Smart İstixana, yəni ağıllı istixana layihəsidir. Bu layihə istixana təsarrufu haqqında istixanaların avtomatlaşdırılması nəzərdə tutulub. Belə ki, istixana daxilində becərilən bitkilər üçün müxtəlif amillər vardır. Bunlar temperatur, rütubət, torpaq nəmli və s. kimi amillər aiddir. Biz bütün bu amilləri ayrı-ayrılıqda cihazlarla yox, sadəcə tək bir cihazlarla avtomatik olaraq idarə edirik. Belə ki, bitki daxilində quraşdırılan torpaq nəmli sensorları vasitəsilə biz torpağın nəmliyini hər dəm nəzərdə altında saxlayırıq. Yəni, bitki susuzluqda onu suvarma sistemini işə salırıq və yaxud bitki suvarma səviyyəsi müəyyən həddə çatdıqdan sonra nəmliyik. Yenə suvarma sistemini söndürməyə xidmət edirik. Beləliklə, bu sistemdə isə biz damcı suvarma sistemindən istifadə etmişik daha effektiv olması üçün. Digər üstünlük isə temperatur ölçərək, yəni bitki üçün lazım olan temperaturu yaratmasıdır. Belə ki, temperatur müəyyən həddən yuxarı qalxdıqda, məsələn 30 dərəcədən yuxarı qalxdıqda, avtomatik olaraq havalandırma sistemi işə düşür və
temperatur müeyyən həddən aşağı yenisə, havalandırma sistemi yenidən avtomatik olaraq söndürülür. Digər bir üstünlük isə biz burada ən yeni texnologiyadan IoT-dən, yəni əşyaların internetindən istifadə edirik. Əşyaların interneti vasitəsilə sensordan alınan məlumat istifadəçi internet vasitəsilə çatdırılır. Beləliklə istifadəçi öz ölkəsində olmasa belə, xarici ölkədə çox uzaqda olsa belə, hər daim çoxlu sayda istixananı nəzarət altında saxlaya bilir. Və telefon üzrə gördüyünüz kimi istixana daxilində müxtəlif amillər göstərilmişdir. Həmçinin biz burada cədvəllərdən istifadə edərək 15 günə yaxın məlumatı toplaya bilərik. Qeyd edək ki, festivalda qədimliklə müasirliyin sintezini nümayiş etdirmək üçün STEM layihələrlə yanaşı Muxtar Respublikanın məktəbdən kənar təhsil müəssisələrində fəaliyyət göstərən innovativ dərnəklər tərəfindən bədii tikmə, toxuculuq, ağac üzərində oyma, ağac üzərində yandırma, dulusçuluq, şişə üzərində işləmə sənəti, keçi işləmə sənəti, bədii dəri işləmə sənəti, bijuteriya, xalça, heykəltaraşlıq, metal üzərində döymə, duz sənəti, memarlıq, ebru sənəti, rəsm və dekorativ işlər üzrə 3000-ə yaxın əl işi sərgilənib. Uşaqlar üçün çox maraqlıdır. Yəni, həqiqətən uşaqlarda çox gözəl hisslər oyatdı. Daha da gəlişir yəni, uşaqlarımızın təhsili. Bir sözlə, yəni, çox maraqlıdır. Təşəkkür edirəm burada bütün əməyi olanlara. Yəni, inşallah biz də övladlarımızı elə görərik. Uşaqlar, sizin həsratınız nəzərdir? Nələr gördünüz bugün? Yəni, çox maraqlıydı. Mən özüm də istəyirəm ki, yəni, həli olam. Nələr diqqətini çəkdən çox? Yəni, bir çox şey diqqətim. Robotlar eləmişdilər cürbəcür. Ərişlər çox gözəl idi. Rəssimlər müayət. Çox qəşəb bir sözlə, yəni həqiqətən çox yaxşı idi. Festivalın sonunda hər kateqoriyadan qaliblər müəyyənləşdirilib, ümumilikdə isə 99 şagird və tələbə mükafatlandırılıb. Müstəqil tərəfindən qiymətləndirilən layihələrin əsas meyarları ondan ibarət idi ki, robotlar, yaratdıqları layihələr həm unikallığına görə seçilməli idi, həm görünüşünə, dizaynına görə seçilməli idi, həm onlarda mühəndislik bacarıqları vurğulanmalı idi layihədə. Bununla yanaşı proqramlaşdıra bilməli layihələr olmalı idi və ən son olaraq ən vacib kateqoriyalıq ideya və cəmiyyətə faydalılıq üzrə fərqli kateqoriyalarda məhz münsiflər layihələrimizi qiymətləndirdi. Əsr müasir texnologiyaların, yeni elmi yanaşmaların, ixtiraların sürətlə inkişaf etdiyi dövrdür. STEM də bu dövrlə ayaqlaşa bilən gəncləri yetişdirməyə imkan verən təhsil metodudur. Əsas olan gənclərdə bu sahəyə maraq yaratmaq və düzgün təbliğatdır. Festivalda təqdim olunan layihələrdən sonra söyləyə bilərik ki, bugün gənclərin texnologiya olan marağı öz tövbəsini verir. Bu ixtiraları yaradanlar müasir təhsil modellərinin yetişdirdiyi insanlardır. Gələcəkdə isə həmin layihələrin bəziləri patent alaraq istehsala cəlb olunacaq.